اللهم صل على محمد وآل محمد اللهم صل على محمد وآل محمد وعجل فرجه. بسم الله الرحمن الرحيم الحمد لله الذي جعل الحمد مفتاحا لذكره وسببا للمزيد من فضله ودليلا على آلائه وعظمته والصلاة والسلام على سيد المرسلين وخاتم النبيين مولانا أبي القاسم محمد وعلى آله الطيبين الطاهرين ولا سيما على سلالة النبوة وبقية العترة والصفة صاحب الزمان ومظهر الإيمان ومعلن أحكام القرآن اللهم نور بنوره كل ظلمة وهد بركنه كل بدعة واقسم به كل جبار وأخمد بسيفه كل نار وأزل بسلطانه كل سلطان آمين رب العالمين أعوذ بالله من الشيطان الرجيم يا أيها الذين آمنوا لا تتبعوا خطوات الشيطان ومن يتبع خطوات الشيطان فإنه يأمر بالفحشاء والمنكر ولولا فضل الله ورحمته ما زكى منكم من أحد أبدا ولكن الله يزكي من يشاء والله سميع عليم بو مبارك آية نور سورسنين 21. آيسي دي پروردگار عالمين انسانلارا buyurduğu hitaplardan biri de bu ayeti. 6 tane hitap okumuşuk. Bu 7.'sidir. Müminlere hitap edir. Buyurur ay müminler ya eyyuhellezine amenu namaz kılanlar, oruç tutanlar Allah'ı peygamber kabul edenler, kıyamete iman getirenler, müminler bulardı da, buyurur, ya eyyuhellezine amenu, la tettebi'u hutuvati şeytan, şeytanın hutvelerinden tebeiyyet etmeyin. Ayağınızı onun ayağının izine koymayın. Onu tabelik etmeyin. Ve men yettebi' hutuvati şeytan. İndi biri bakmasa Allah'ın sözüne, tebeiyyet etse şeytanın hutvelerinden, فَإِنَّهُ يَأْمُرُ بِالْفَحْشَاءِ وَالْمُنْكَرِ Onun işi budur ki,
insanları fahşaya, münkere davet edir, emredir. وَلَوْلَا فَضْلُ اللّٰهِ وَرَحْمَتُهُ اگر Allah'ın fezli ve rahmeti olmasa مَا زَكَى مِنْكُمْ مِنْ اَحَدٍ اَبَدًا sizin biriniz de hatta temizliğe çıkabilmezsiniz, nicat tapabilmezsiniz. وَلَاكِنَّ اللّٰهَ يُزَكِّي مَنْ يَشَى perverdigâr-ı âlemdir ki istediği insanları onların öz emellerinin neticesinde tezkiye eliyir, nicat verir, paç eliyir. Vallahu semi'un alim. Allah hem eşidendi ve hem de bilendi. Bu mübarek ayenin icmalen tercümesidir. Kur'an'da şeytan barəsində müxtəlif ayələr var. Onlar ki, Kur'an oxuyurlar, onlar görürlər ki, şeytanın adı Kur'an'da dəfələrlə çəkilib. İnşallah, əgər ömür olsa, qismət olsa, Allah'ın mərhəməti olsa, bir neçə məclis bu barədə söhbətimiz olar və şeytanın nə olduğu, niyə Allah bunu yaradıb, niyə buna möhlət verib, niyə bunu bizə müsəllət eləyib, hakim eləyib, bunun işi nədir, məqsədi nədir, nə vaxt yaranıb bu, hardan gəlib, hara getməlidir, axırı nədir bunun, insanla bunun nə ədavəti var, nə düşmançılığı var, hansı yollarla insanı yoldan çıxadır, hansı yollarla insanı cəhənnəmə tərəf aparır. Bax, bu barədəki müxtəlif ayələr və çoxlu hədislər var Peyğəmbərdən və Əhl-i Beytidən. İnşallah, hər məclisdə bir qədər yavaş-yavaş bu barədə oxuyaruq. Müqəddiməmiz belədir ki, Allah'ın Kur'an'da şeytan barəsinde üç mətləbə təkidi var. Üç mətləbə Allah Kur'an'da şeytan barədə təkid eləyir. Biri budur ki, deyir, o sizin düşmanınızdır, tanıttırır. Deyir, o sizin düşmanınızdır. İkincisi budur, deyir ki, mən sizdən hələ bu dünyaya gəlməmişdüz, əhd almışam, söz almışam ki, siz onu pərəstiş eləməyəsiniz. Bu iki onu yada salır, onun barəsində təkidi var. Üçüncüsü də budur ki, deyir, onun heç bir sözündən, əmrindən, planından, nə bilim, sizə dediyi sözlərdən heç birisinə inanmayın və onu tabelik etməyin. Bu üç dənə mətləb Quranda Allahın təkididir. Birincisi budur ki, deyir, o sizə düşmandır. Bizə başa salır. Deyir ki, yadınızdan çıxartmayın ki, şeytan sizin düşməninizdir. Hər insan düşmənin yadından çıxarsa, o insan məqsədə çatmaz. İnsanların müvəffəqiyyətlərinin əsas amillərindən biri budur ki, düşməni həmişə yadında saxlaya. Bilə ki, mənim barəmdə cızan var, yazan var, pozan var, nəzarətçi var, mənim barəmdə çalışanlar var, yoldan çıxardanlar var, istəməyənlər var, onu başa düşə.
Bilə ki, mənim dostum kimdir, düşmanım kimdir. Ona görə tanıttırır, deyir ki, bax, siz bilin ki, o sizinlə düşməndir. Fatir surəsində 5-6-cı ayələrdə çox açıq, aydın buyurur, ya əyyuhənnas, ay cəmat, burada cəmatdan söz gedir, insanlardan söz gedir. Deyir, ya əyyuhənnas, ay insanlar, inne və'dəllahi həqqun, bilin ki Allahın vədələri həqqidir. Fəla təğurrənnəkum əl-həyatud-dünya. Dünya çalışın ki sizi aldatmasın. Vəla yəğurrənnəkum billahil-ğərur. Və sizi o çox aldatan da aldatmasın. Məqsəd şeytandır. O ki, qərara gəlib ki sizi aldada, ondan da ayıq olun ki o da sizi aldatmasın. İnne şeytane lekum aduvun. Şeytan sizin düşmənizdir. İnne şeytane lekum aduvun. O sizin düşmənizdir. Fettehizuhu aduvan. Siz de onu düşmən tutun. Bəzən görürsən biri düşməndir amma bu başa düşmür. Bu onu dost kimi qəbul eləyir. Onda ona kömək eləyir. Onun düşmanlığında kömək eləyir ona. Özünün bədbaxtlığına kömək eləyir ona. Ona görə də deyir, İnne şeytane lekum aduvun. Şeytan sizinlə düşməndir. Fettehizuhu aduvan. Siz də onu düşmən tutun. İnnəmə yəd'u hizbə. O, hamıya gücü satmır. O bir partiya təşkil eləyib, inşallah oxuyarıq onun partiyası nədir, hansı şərtlərlə partiya qəbul eləyirlər, hansı şərtlərlə partiyadan çıxardırlar, onlar hamısı rivayətlərdə var, gələcəkdə oxuyarıq inşallah. Deyir, İnnəmə yəd'u hizbə. Onun gücü öz partiyasına çatır. O insanlar ki onu partiyanın sədri kimi qəbul eləyiblər, onun əmri onların barəsində təsiri var, nafizdi nüfuz eləyir. Niyə çağırır? Liyakunu min əshab-ı səir. Ta in ki, aparıb axırda onları yandıran oda giriftar eləyə, apara cəhənnəmin içinə, apara otun içinə giriftar eləyə. Bu ayələrdə Allah bizə öyrədir ki, iki dənə yoldan insan günaha düşür. İki yoldan. Biri budur ki, aldatanlar var, adamı aldadır. Görürsən, bəzən çobanlar qoyunu aparmaq üçün əlində bir dəstə yem saxlayır, düşür qabağa. Qoyun da düşür onun arxasıcan gəlir. O gəlir bu yemi yeməyə, bu da əlində yem gedir. Yəni onu aldadır. Onu aldadır. O yoluna göstərir onu, o elə bilir ki, yeyin getsəm, çatacağım yemə, bu getdiycən o da gedir. Allah rəhmət eləsin. İndi yadıma düşdü, adı yadımdan çıxıb. Deyəsən, imamlarımızın, İmam Hadi əleyhissalamın sahabələrindən biri gəlib şəhərlərin birinə, onun qəbri qumdadır. Qumda dəfn olub, Şeyxanda, hərəmin yanında bir qəbirsanlıq var. Divarlı, qapılı, o qəbirsanlığın içindədir o. O görüb şəhərlərin birində bir çoban əlində yem tutub, qoyuna tərəf tutub, qoyun gəlir yeməyə, bu da gedir, o cür qoyunu aparır.
Deyir o şəhərdən çıxıb o. Deyib bu şəhərdə heyvanı alladırlar. Bu şəhərdə deyib heyvanı alladırlar. İndi mən bunu deməkdən məqsədim bu deyil ki, onu haram deyib. Bir saatdan sonra zəncilər gələr ki, ağa onu qoyunu belə aparsın halal deyib. O qoyunun əti necədir, onun qəssabı necədir. Özümə iş açmaq istəmirəm ki, yağay Ərdəbili hey zəncəliyələr ki, filan kəs belə dedi, mən gördüm filan çoban belə aparırdı, o qoyunu neyniyəcindi? Hüssad o qoyunu kəsərsən, yiyərsən, Allaha da şükür eləyərsən. O başqa məsələdir. O ki, mən deyirəm, onun əhli var, əhli bilir ki, o yani nə? Əhli üçündür bu söz. Mənim kimi insanlar üçündür. Bizə o qoyun halaldır da, inşallah, Allah özü aqibətimizi xeyr eləsin. Amma o mətləbi mən yadıma düşdü, o yemlən dedim. Onun əhli var, əhli bilir ki, o mətləbin mənası nədir? Deyir, bax, bir yol budur. Necə çoban yemi tutur, qoyunu aparır. Bəzən görürsən, şeytan o cür aparır bizi. Turş alçanı göstərir, o təzə görərsən, alça gəlib. Yiyənin dişi çal olur, yemeyənin ağzı sulanır. Bax, o cür onu göstərir, insanın ağzı sulanır. Ondan sonra çəkir, aparır. Vəzifələrlə, haramlarla, şəhvətlərlə, pullarla, nəyinə alladırlar insanları? İnsanlar, bax, bu şeylərin əsridir. Bunlarla insanları alladırlar. Biri bu deyil. İkincisi də budur ki, insanı məğrur eləyirlər öz ibadətinə. İnsan necə olur qiyaməti yadına salır? Günahından qorxur, qiyaməti yadına salır, qiyamətin qorxusundan günahdan çəkinir. Bunlar qiyaməti yadına salanda günahdan çəkinirlər. Şeytanın yollarının biri budur ki, insana deyir ki, narahat olma, Allah kərimdir, Allah rəhimdir, Allah bağışlayandır, qiyamət yadından çıxsın. Qiyamət ki yadından çıxdı, onda insan günaha yol tapır. Bax, insan bu yollarından tapır. Allahı kərim bilməyin hamısı müsbətdir. Belə biləsən Allah kərimdir, Allah kərimdir, amma öz yerində, o yerdə ki, Allah lazımdır, rəhmət eləyə, ərhəmur rahimindir. Bəli, ərhəmur rahimindir. Məhəbbət əgər 100 dənədir, hədislərdə var, onun biri dünyada paylanıb, 99-un Allah qiyamətə saxlayıb. O bir faizin içində bilirsən hansı məhəbbətlər var, Leyli ilə Məcnunun məhəbbəti o bir faizin içindədir. Analar, balalar məhəbbəti o bir faizin içindədir. Aşıqlar, məşuqələrin məhəbbəti o bir faizin içindədir. Yer kürəsində nə qədər məhəbbət var, o bir faizin içindədir. Allah 99-un qiyamətə saxlayıb, əlbəttə ki, ərhəmur rahimindir. Amma onun yanında gərək. Biləsən, o duada ki oxuyursan Allah ərhəmur rahimindir, həmən duada deyir əşəddül müaqibindir. Əşəddül müaqibin, yəni cəzalandırır insanı. Hamıdan çox möhkəm, hamıdan çox möhkəm cəzalandıran da Allahdır. O ki, əzəmətinə and içib, o ki, izzətinə and içib, namaz qılmayanları bağışlamayacağım, bu demək deyir ki, ərhəmər rahimindir, orada dediyi sözdən əl götürəcək. Yox, o and içib öz yerindədir. Ərhəmər rahimliyi də öz yerindədir. Onun ərhəmər rahim olmağı səbəb olmasın ki, biz günaha cürət tapaq, qiyaməti yadımızdan çıxardaq. Buyurur, beləncidir. Bir nəfər alimlərdən, təfsir yazan ustadlardan, əhli sünnətdən
Merhum Fəxri Razi bir tefsiri var. Çok büyük bir kitabdı tefsirlerin içerisinde. Onun bir təhlili var. Pis deyir o təhlil bu ayenin barəsində. Başka müfessirler Ayetullah-ı Luzma Məkarim Şirazi nümunə təfsirində, başka təfsirlərdə də işarə eləyənlər var. Deyir ki, bu ki şeytan gəlir insanı alladır, vəsvəsə eləyir, insanlar şeytanın bərabərində üç iddiyə bölünüblər, üç qrupdular bunlar. Bir dəstəsi belədir. Onlar zayıf insanlardı. Elə balaca bir yem göstərməklə ayrıldı getdi. Zayıf insanlardı. 100 dollarla da aldatmaq olur. 10 manatla da aldatmaq olur. Yüncül işlərlə, işarələrlə görürsən yoldan çıxdı. O oldu şeytanın. Deyir bir də belədir. Bəzən yaxçı iş də görür. Amma Allah aqibətimizi xeyr eləsin. Yaxçı iş görür, amma niyyət başqa şeydir. Şeytanın barəsində alimlərin biri bir neçə il bundan əvvəl olub bu. Çox müddət bundan qabaq. Götürüb bir kitab yaza. Bir yaxşı kitab, böyük alimdir. Qələm alıb əlinə şeytanın barəsində istir bir kitab yazsın, cəmaata düşməni tanıtdırsın, şeytanı təqdim etsin, şeytan kimdir? Yaxşı kitab yazıb, kitab təb olub, nəşr olub, əllərə çatıb. Bir nəfər deyir, mən şeytanı yuxuda gördüm, o da alimdir. Deyir, dedim ki, xəbərin var, filan kəs sənin barəndə kitab yazıb və cəmaati ayıldır, oyadır, qəflətdən çıxadır, səni tanıtdırır, bilirsən? Deyir, güldü, dedi, bilirəm. O, mənim əmrimlə o kitabı yazıb, mən yazdırmışam o kitabı ona. Ona mən girdim, ürəyinə vəsvəsə elədim. Dedim, sən alimsən, böyük alim. Oturubsan evdə, elmi göstər cəmata. Qoy görsünlər, sənin elmin belədi, qələmin belədi, kitabın belədi. Dedim, onun ürəyinə düşdü ki, özün tanıtdırır. Məni tanıtdırmır. O niyyətə yazmayıb, onu mən yazdırmışam ona, mənim əmrimlə mənim əleyhimə kitab yazır. Yəni, bax, incədir məsələ. Baxırsan, görürsən, çox incədir. Allah eləməsin, bizi də o deyə başlayaq bu bəhsi. Heylə olmasın inşallah. Amma bunu deyim, mən bir dəfə olub, 25 il bundan qabaq bəlkə, 30 ilə az qalır. İranda bir yerdə, şəhərlərin birində 10 gecə şeytan barəsində bəhs eləmişəm. Onda mən bir şey hiss elədim. Heç kimə demədim onu. Amma indi cürət eləyirəm deyim, Allah da kömək eləyər inşallah. Mən o 10 gecə bəhsidən sonra və bəhsin içində də hiss eləyirdim ki, maneələr var. Yəni, hiss eləyirdim ki, şeytanın müxalifəti var məndə. Hiss eləyirdim ki, düşüb mənim üstümə öz dilimiz. Yəni, belə də deyir ki, insan elə bu rahatçılıqda qutara. Ona görə də indi bu bəhsi başlayırıq, Allah ona lənət eləsin və Allah bizi onun əlindən, şərrindən hifz eləsin inşallah. İkinci iddə kimdir? İkinci iddə olardı ki, onlar bir yeminə allanmırlar. Onlara zəhmət lazımdır. Bəzən də gücü çatır, bəzən də çatmır. Bəzi insanlar var,
alim olmak da lazım diyor diye sen müştehitti mesela. Yok. Müştehit ola, alim ola, seyit ola, molla ola, meddah ola, şair ola, herkes olur olsun, mümin olsun, namaz, herkes olur olsun, fergi yoktu. Şeytan qərara gəlib ki, insanları yoldan çıxardı. Amma bəzi insanların Allaha təvəkkülü çoxdu, belin Allaha möhkəm bağlayıb, şeytanın gücü çatmır, yaxud çox zəhmət ilə onu bir balaca sürüşdürə bilir. Bax, bir iddədə belədir. Allah rəhmət eləsin, mərhum Ayətullahil Uzma, Şeyx Murtəza Ənsari, böyük bir alimdir. İndinin də müştehitləri onun süfrəsinin başında oturublar. İndiki müştehitlər də onun kitabın dəfələrlə tədris eləməsə, dərs verməsə, müştehitlik dərəcəsinə çata bilməz. Helənci bir alimdir. Şeyx Ənsari məşhur böyük bir alimdir. Şagirdlərinin biri deyir, yatdım yuxuda gördüm, şeytanın əlində möhkəm iplər. İpin biri bütün iplərdən yoğun. Zəncirlər əlində var. Deyir, baxdım, dedim, nədir bunlar əlində? Dedi, bunlar mən üçün alətdir. Bunların vasitəsi ilə insanları salıram boynuna, çəkirəm, aparıram. Deyir, dedim, o ip ki hamısından möhkəmdir, o nədir? Dedi, bu sənin ustadığın ipidir. Şeyx Ənsarınınkidir. Dünən 3 dəfə bu ipi saldım boynuna, çəkəm, üçündə də qırdı. Üçündə də bu yoğunluqda ipi qıra bildi. İp qırıldı qaldı əlimdə. Deyir, yuxudan durdum, la ilahe illallah. Sabahları getdim, deyir, özümə cürət verdim, ustada dedim. Dedim ki, ağa, mən belə yuxuda gördüm səni. Gördüm, belə oldu. Sənin barəndə belə. Deyir, dedi ki, düz deyir o. Dedi, düz deyir o. Dünən gecə mənim pulum yox idi. Hətta çörək almağa da pulum yox idi. Uşaqlar da evdə acıdı, ailə özümdə. Fikrimə gəldi, xums, zəkat, cəmaat verir, mən saxlayıram. Mən də onları verirəm Allah yolunda lazım olan yerlərə, hovzələrə, tələbələrə, dərs oxuyanlara verirəm, əmanət kimi mənim əlimdədir. Deyir, mən gördüm, özüm də balalarım da acdılar. Fikrimə gəldi ki, bir dinar ondan götürüm, gedim çörək alım, gəlim, sabahları Allah yetirər, qoyaram yerinə, qoyaram yerinə. Deyir, bu qərara gəldim, istədim, götürəm, sonra öz gözümə dedim, şeyx, nə iş görürsən? Deyir, eləmədim. Biyaz çeşdi, yenə də gördüm uşaqların acdığım. Yavan çörəyə acdı uşaq, hələ başqa şey yox. Yavan çörək yoxdu yeməyə. Dedim, axı, bunu bəs nə üçün qoyublar burada? Mənim ixtiyarımda nə üçün qoyublar? Belə işlər üçündür. Mən bir dinar götürüm bundan. Yenə də deyir, yaxınlaşdım, əlimi uzatdım, götürəndə yenə də öz gözümə, tövbi xələdim özümü, acıqlandım nəfsimə, yenə də əl götürdüm. Üçüncü dəfə də belə oldu. 3 dəfə həvəsə gəldim ki, bir dinar götürüm, gedim çörək alım, uşaqlar bugün ac yatmasın, sabahları taparam bir dinar qoyaram yerinə. Deyir, 3 dəfə yaxınlaşdım, üçündə də özümü danladım, acıqlandım, qayıtdım. Onu deyirmiş o, 3 dəfə ipi saldım boynuna, çəkəm aparam, ip qırıldı, o gəlmədi. Bax, belədir vəziyyət. Deyir, o tələbə deyir, mən ki şeytandan soruşdum bunları, bu ip kimindi dedi ustadun, deyir, dedim ki, bəs mənim ipim hani? Deyir, dedi ki, sənə ip lazımdır,
sana ihtiyaç yok deyip, sen öyle söze bakan adamsın, öyle deyirəm gelirsen benimle. Bu ikinci iddia. Üçüncü iddia olardı ki, deyir inne ibadî leyse leke aleyhim sultan. Allah'ın Kur'an'ının ayesidir. Deyir perverdigar-ı alem. Deyir bax benim bir iddia bendelerim var. Şeytana deyir senin onlara gücün çatmayacak. Vesvese eləyəcəksən. Gedəcəksən. İstədiyini eləyəcəksən. Amma məqsədə çatmayacaqsan. Sənin onlara gücün çatmayacaq. Hazreti İbrahim yapışıb uşağın əlindən 15 yaşında, 14 yaşında, 16 yaşında uşaqdı təxminən. İstəməli vaxtıdır. Uşaq 80 ildən sonra Allah verib. Deyir İbrahim apar uşağın başını kəs. İpi də götürüb, bıçağı da götürüb, uşağa deyib. Düşüb yola, indi şeytan baxır. Şeytan dözə bilmir ki, mən görə-görə İbrahim bu əzəmətdə işi görə. Girdi ürəyinə vəsvəsə elədi. Şeytan gəlir, İbrahim daşınan vurur. Peyğəmbərlər görürlər axı. Şeytan gəlir, İbrahim daşınan vurur. İndi milyonlar hacı qiyamətə kimin görürsüz minadə. Üç dənə şeytan naminə sütun tikilib, üçün də hər gün gərək onlara daş vurasan, hərəsinə 7 dəfə daş vurasan, ta o yaddan çıxmaya ki, İbrahimə şeytanın gücü çatmadı, İbrahim daşla vurdu qovaladı şeytanı, gərək o yaddan çıxmaya. İbrahimlə məyus oldu, gəldi İsmailə. Hara gedirsən? Dedi, atam mənə deyib, Allahın əmridir başı kəsəm. Mən də demişəm, ya əbətif əlmatı Ömər. Nə əmr olub, sən əmri Allahın əmrin yerinə yetir. Gedirəm. Atasına dedi ki, məni üzü üstə yatırdarsan başımı kəsəndə. Qoy gözlərin gözlərimə düşməsin. Qoy, məhəbbətimiz birdən mani olar bu işə. Məyus oldu, gördü, yox. Ona da gücüm çatmır. Gəldi Hacərin yanına. Hacər, neçə ildən sonra Allah sənə uşaq verib, kişi apardı başını kəsə. Dedi, o Allahın peyğəmbəridir. O Allahın peyğəmbəridir. Allahın əmridirsə, qoy kəssin. Allah'ın emri dör kesmeyecek. Hacer'i de Allah da bilmedi. Bak bu cürdü. O insanlar için şeytanın onlara gücü çatmır, onlardan narahatdı. Onlardan acığı gelir. Alimler var, şeytan korkur onlardan. Bazı hadislerde var, deyir şeytan alimden korkur. Allah'ın dostu, Allah'ın velisi, peygamberdi, kimdi? Gördü şeytan dayanıp məscidin kapısında. Bir ayağın koyur içeri, sonra yine de çekir. Bir ayağın koyur içeri, yine de çekir. Deyir, dedi ki, ne eləyirsən burada sen? Bu ne işti görürsən? Deyib, baxdı, dedi, bir insan namaz kılır. İstirəm ki, gedim onu mən. Yoldan çıxardım. Bir cür eləyim, namazım batil eləyim. Amma bir alim içəridə yatıb, onun qorxusundan girə bilmirəm içəri. Bax, eləncə insanlar da var. Onun heymənəsindən, onun heybətindən, onun soğulətindən, onun əzəmətindən, onun şükuhindən, şovkətindən şeytanın ürəyinə zəlzələ düşüb. Ondan korkur, onun korkusundan deyir içeri girə bilmirəm. Girərəm içeri durar yuxudan. Deyir bax, beləncidir. İmam Sadiq aleyhisselam buyurur, Ma min əhədin yəmut minəl müminin, əhəbbu ilə iblis min mauti fəqihin. Bir
alim, müstehid, adil elmine əməl eləyən insan dünyasını ki dəyişir, deyir şeytana ondan böyük müsibət yoxdur. Deyir beləncidir. Alimdən qorxur. Onun ölməyin istəyir, sevir. Onun öləndə bu şad olur. Amma madam ki diridir, yuxuda ola fərqi yoxdur. Hədislərdə var, alimin yuxusu qeyri alimin ibadətindən əfzəldir. Niyə? Çün fərqi yoxdur. O yuxuda ola, qeyri yuxuda ola. Şeytan deyir, o yuxudadır, amma qorxuram, içəri girəm. Ona görə də deyir, Pərverdigar aləm buyurur, İnnə şeytanə ləkum ədovvun. Şeytan sizin düşmənizdir, fəttəxizuhu ədovvən. Siz də onu düşmən tutun özünüzə. Bu, Quranın birinci təkididir. Allahümmə inna nəsəlükə və nəd'uk. Bismikəl azimil əzəm. العز الأجل الأكرم وبالحسين يا الله إلهي اللرمزي نا أميد غيترمى إلهي دعا لرمزي مستجاب إلى إلهي حاجت لرمزي روا إلى İlahi aqibətimizi xətmə bi xeyr elə. Pərverdigara ölənlərimizə rəhmət elə. Xəstələrimizə şəfa kəramət elə. Nəzərdə olan xəstələrə şəfa kəramət elə. İltiması dua deyənlərin hacətlərin rəva elə. Pərverdigara müsəlmanlara öz izzətindən nazil elə. Pərverdigara müsəlmanlara xidmət eləyənləri mənsur elə. Xiyanət eləyənləri zəlil elə. Allah bizi şeytan şərrindən məhfuz elə. Nəfsi əmmarə şərrindən hifz elə. İmam zamanımızın zuhurində təcil elə. Bizi o həzrətin əskərlərindən qərar ver. Bi haqqi Muhammedin və alih və bil fatihəti məəssələvat.